Rusiyada yaşayan Azərbaycanlı milyarder Fərhad Əhmədovun işində yeni təfərrüatlar üzə çıxıb. Onun casusluq versiyası üzrə təksilləndirildiyi və Azərbaycana qarşı topladığı informasiyaları xarici ötürdüyü iddia olunur. İddia olunur ki, artıq xüsusi xidmət orqanlarında Əhmədova məlumat verənlərin siyasətçilərdir. Yeniçağ.az saytının məlumatına görə, mərhum polkovnik Babək Səmirdinin müharibə ilə bağlı yayılan səs yazısında sualları verən şəxs Fərhad Əhmədov olub. Müharibə bitər bitməz Fərhad Əhmədovla Babək Səmirdinin maşında gedərkən söhbət etdikləri və bu zamanda milyarderin onun səsini yazdığı düşünülür. Babək Səmidinin 23 noyabr 2020-ci il tarixində Minyor çərək şəhid olmasından bir neçə gün sonra təxminən dekabrın 17-18-də məlum səs yazısı sosial şəbəkədə yayılmışdı. Həmin səs yazısının orijinalında danışan şəxsin Fərad Əhmədov olması aydın bilinir. Onda qeyd etmək lazımdır ki, Fərad Əhmədovla Babək Səmidinin su qolfuşanda gölün kənarında video görüntüləri də internet resurslarında mövcuddur. Şəraitlər də olur.